O sonra heç nə, azından bir dənə qonaqlıq bizə verir. Hə, axşam gedirik, gəlirik. Biz kimiz? İkimiz. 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 Yenə bunlara bax, mənsiz. Sən olsunuz da həyatsan, sən həmişə bizimləsən. Həyat ol. Mığit, amma mığit. Vay, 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 vay. Çartof. Haa, bəs odur da, hədi. Mən heç vaxt eləməzdim də onu. Həyat 2-3 dəfə eləyib, onu mən eləməzdim. Vedrədir. Vedrədir, haa, so. Deyə bilərəm, canlıdır. Hə, dədə, nəyə yığışmışdır onu? Çıxaq elə evimizə, işimizə, də var. Yaa. Tiripaxa. Tiripaxa. Özündəki var. Kaplumba. Çox maraqlı. Amma bu da gömbuldu. Bu da gömbuldu. Hələ mən deyən de o. Bəncə kuklarızı.